özünüzün də iştirak etdiyiniz ölkədə böyük səsgüyə, böyük müzakirəyə, böyük rezonansa malik olan 35 ilə təhsil seçilərsində toplanmamıza dediniz və artıq MSK nəticələri açıqlayır. Ümumiyyətlə, bu nəticələrdən namizədlərin demək olar ki, böyük əksəriyyəti razı deyil. Ümumiyyətlə, siz verilməsindən razısınız. Əvvəla onu qeyd edeyim ki, Azərbaycan seçki tarixində ən pis seçkilərdən biriydi bu və bəlkə birincisi idi. Bunu ATƏT-in Demokratik Təsisatlar İnsan Haqları Bürosu da, Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti də müşahidəçilərində ümumi rəyə göstərdi. 70%-dən yuxarı seçki saxtakarlıqları, 50%-dən yuxarı total saxtakarlığı idi. Və bizim partiyanın mövqeyi də budur ki, 9 fevralda keçirilən seçkilər Azərbaycan xalqının iradəsinə əks etdirən nəticələr deyil və seçkilər saxtalaşdırılmışdır. Faktlara gəlincə isə, gerçəkdən də 35 saylı Xətai 3-cü seçki dairəsində bizim apardığımız kampaniya Azərbaycan üçün əslində örnək bir kampaniya idi, seçki nümunəsi idi. Biz parlamentdə olanda da millət vəkili nümunəsini göstərmişdik, seçkidə də namizədin necə mübarizə apardığını və hansı potensialından, hansı imkanlardan seçki kampaniyasını aparmağının bir nümunəsini göstərdik. Nəticələr bizi qane etmir, yox, qane etməmək ayrı bir şeydir. 35 saylı Xətai 3-cü seçki dairəsində cinayət hadisəsi baş vermiş ciddi şəkildə və yeri gəlmişkən qeyd edim ki, bugün Respublikanın baş prokurorla bununla bağlı 30 məntəqənin hər biri üzrə ayrı-ayrılıqda müraciət olunub və cinayət faktları konkret Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 313, 322.1, 326.1, 314, 309, 308, 307, 163.2, 161 və 159.1.3 maddələri ilə cinayət faktlarını əks etdirən video materiallar, sənəd nümunələri, aktlar təqdim olunub və bu cinayət faktının araşdırılması baş prokurorluqdan xahiş olunub. Cinayətin mahiyyətini nə təşkil edir? Əlimizdə olan video materiallar və əlimizdə olan sənədlər onu göstərir ki, demək, dairə və məntəqə sədrləri vəzifə saxtakarlığına, rəsmi sənədləri saxtalaşdırma, öz başınalıq, vəzifə səlahiyyətlərini aşma, vəzifə səlahiyyətlərindən sui istifadə, cinayət barəsində bilib xəbər verməmə, jurnalistlərin qanunlu peşə fəaliyyətinə mani olma, seçki sənədlərini saxtalaşdırma və o cümlədən seçkilərdə başqalarının əvəzinə səs verilməsinə şərait yaratma kimi cinayət hallarına yol verirlər. Bunu təsdiq edən, hər birini təsdiq edən ayrı-ayrılıqda video faktlar və nümunələr var. Məsələn, tutaq ki, sonuncu seçkilərdə başqalarının əvəzinə səs verilməsinə şərait yaratmanı mənzil istismar sahəsinin verdiyi arayışlar əsasında həyata keçirir və bu arayışların sürətləri təqdim olunur. Qeydiyyatda olmayan adamlara sadəcə 35-ci dairəyə təqdim etmək üçün arayış verilir. Qanunda belə bir prinsip yoxdur. Digərlərinə keçəndə isə, məsələn, birinci məntəqə üzrə ATƏT-in də protokolun nümunəsini götürdüyü, protokol rəsmi protokollaşdırıldığı bir möhürlənmiş sənəd var aramızda. İqbal Ağazadə 310 səs, Rauf Arifoğlu 25 səs. Sənəd saxtalaşdırılıb Mərkəzi Seçki Komissiyasında Rauf Arifoğlu 327 səs, İqbal Ağazadə 150 səs. Bunun heç nə ilə cinayət faktını gizlətmək mümkün deyil, video material və protokolun surəti. İkinci məntəqədə 240 səs İqbal Ağazadə, 15 səs Rauf Arifoğlu, 400 səs Rauf Arifoğlu, 150 səs İqbal Ağazadə. Yeri gəlmişkən qeyd edim ki, 1, 2, 3, 4-cü məntəqələrdə ardıcıl 150 səs İqbal Ağazadə yazılıb, Rauf Arifoğlunun 2 məntəqədə 400 yazılıb. Sanki biz akla dalırdıq, maaşa qol çəkildi, maaş cədvəli kimi bir şey yazılıb. Yəni, saxtalaşdırmanın metodunu və formasını da ən azı ağılla həyata keçirə bilmir. Üçüncü məntəqədə 212 səs İqbal Ağazadə, 32 səs Rauf Arifoğlu. Üçüncü məntəqədə MSK saxtalaşdırıb, 400 səs Rauf Arifoğlu, 150 səs İqbal Ağazadə. Bu sənəd 30-cu məntəqəyə qədər bu şəkildə davam edir. Hamısı haqqında video materialımız var. Yekun nəticələr oxunur, məntəqə sədrləri yekun nəticələr oxunur. Bunun hamısı videoya çəkilir. Videonu da biz sosial şəbəkə vasitəsindən yayırıq artıq. Azərbaycan Respublikasının baş prokuroru dərhal verilən faktların hamısını qiymətləndirməlidir. O cümlədən baş prokurora 10 web kameranın hamısını seçki boyu nə qədər adam gəlib hamısını müşahidə edən bütün seçki səhər saat 8-dən axşam saat 7-yə qədər sırası var, neçə adam gəlib seçkiyə.
bu 10 kameranın hamısında rəsmi surətdə köçürülüb və bizdə var. İlk dəfə də Azərbaycanda. Bu da həmişə məntəqə demək Mərkəzi Seçki Komissiyasında olurdu, amma biz əvvəlcədən bunların hamısını köçürmüşük. Onun da 10 web kameranın demək görünüşlərində, video görüntülərində həm Mərkəzi Seçki Komissiyasına bu gün təqdim edəcəyik, həm də Baş Prokurorluğa. Orada da rəqəmlər şişirdilib, dəhşətli dərəcədə şişirdilib, 3 dəfə, 2 dəfə bəzən şişirdilib. Ayrı-ayrı məntəqələr üzrə demək istəmirəm bunları. Bunlar hamısı sənədlər də var və onlar da fakt kimi artıq təqdim olunub və güman edirəm ki, bu saxtakarlığı cəmiyyətə hər hansı bir formada təqdim etmək, arxasında durmaq, müdafiə etmək və nəticələri bu şəkildə elan etmək Azərbaycan xalqının və yaxud da seçicisinin maraqlarını tapdalamaq, hüququ pozmaq, qanunu pozmaq deyil, hakimiyyətin özü üçün, hakimiyyətin özü üçün və bu seçkini saxtalaşdıranlar üçün bir utanç yeridir və hakimiyyət bundan nəticə çıxartmalıdır. Çünki bu şəkildə seçki saxtakarlığına getmək ən azı, yenə deyirəm, hakimiyyətin özünün hansı səviyyədə və proseslərə necə münasibət bəslədiyinin göstəricisidir. Ona görə də Mərkəzi Seçki Komissiyası, Dairə Seçki Komissiyası və demək Respublika Prokurorluğu bu barədə ciddi şəkildə düşünməlidir və ciddi qərarlar qəbul etməlidir. Şikayətimizin artıq ikisi Mərkəzi Seçki Komissiyasına təqdim olunub. Birini araşdırmaq üçün dairəyə göndəriblər prosedura görə. Biri Mərkəzi Seçki Komissiyasındadır. Bugün üçüncü şikayətimiz daxil olacaq. O cümlədən də Baş Prokurorluğa artıq bundan bağlı göndərmişik. Hüquqi müstəvidə mübarizəmiz davam edir. Hüquqi müstəvidə mübarizəni çox qısa zamanda, 2-3 gün ərzində bitirəcəyik və seçicilərimizin səslərinə hakim olmaq və onların hüquqlarını qorumaq üçün Ümid Partiyası olaraq, namizəd olaraq sona qədər də biz müdafiə edəcəyik. Digər dairələrdə də analoji münasibətdir. Biz 21 dairəni aktiv demək müşahidə etmişik. Tutaq ki, 44 sayılı Sumqayıt Xızı Seçki İdarəsində kütləvi qanun pozuntuları olub və bundan bağlı artıq Mərkəzi Seçki Komissiyasına şikayətimiz ünvanlanıb. Orada partiyanın icra aparatının rəhbəri Talih Əliyev namizəd edildi. 95-ci sayılı da tutaq ki, Kamilla Qulami idi Tərtər Seçki İdarəsində kütləvi qanun pozuntuları olub və orada bildiyimə görə artıq 8 namizəd. Demək olar ki, yerdə qalan bütün namizədlər hamısı Mərkəzi Seçki Komissiyasına və o cümlədən ölkə rəhbərliyinə müraciət ediblər. 83 sayılı dairədə kütləvi qanun pozuntuları olub və bundan bağlı müraciət olunub Mərkəzi Seçki Komissiyasına. 28 sayılı dairədə, 18 sayılı dairədə, 30 sayılı dairədə, 26 sayılı dairədə, 76 sayılı dairədə, 66 sayılı dairədə, demək ki, 51-53 sayılı dairələrdə kütləvi qanun pozuntuları ilə bağlı əlimizdə kifayət edən ciddi faktlar var və bu faktlarda demək, hüquqi müstəvidə araşdırmaq üçün davam edir. Digər dairələr isə, dairələr barədə isə biz sosial şəbəkələrdən və bizə münasibəti olan namizədlərdən məlumat alırıq. Heç bir ölkənin heç bir dairəsində seçkinin demokratik saxtalaşdırılmadan həyata keçirildiyi barədə ciddi məlumat almamışıq. Bizi inandıran məlumat almamışıq. Bu onun göstəricisidir ki, dünən kənddən qovulan seçici namizəd, seçici tərəfindən kənddən qovulan namizəd nədənsə qutuda 50%-ni çıxır, 49%-ni çıxır, 45%-ni çıxır. İqbal bəy, Azərbaycan hakimiyyəti İqbal Azadən niyə parlamentə buraxmır? O hakimiyyətin problemidir, hakimiyyət onunla məşğul olsun. Mənim problemim deyil. Mənim problemim seçicidən səs almaqdır, mən seçicidən səsimi alıram. Umumi cavabım budur bu tipli məsələlərdə. 2001-ci ildə niyə İqbal Ağazadə buraxıldı, 2005-də niyə buraxıldı, 2010-da niyə buraxıldı, 2015-2020-də buraxılmadı. Sadə səbəblər var. Hakimiyyət parlament tablosu cızır. Müxalifət olsun mu, olmasın mı, nə qədər olsun, necə olsun, beynəlxalq aləm, dünyadakı yeri, dünyada baş verən hadisələr, onun fonunda parlament necə formalaşsın. O formalaşmaya rəğmən də müxtəlif dönəmlərdə müxtəlif adamların haqqı tanınır. Mən 3 dönəm haqqı tanınan adamlardanam, 2 dönəm haqqı tanınmayan adamlardanam Azərbaycan siyasətində. Mənlə yanaşı da
digər partiyaların müxtəlif dönəmlərdə haqqı tanınıb, haqqı tanınmıb. Mən həmişə qeyd etmişəm ki, bu tipli suallara hakimiyyət cavab verməlidir. Hakimiyyət fikirləşməlidir ki, niyə parlamentin tablosunu bir dönəm müxalifətlə, bir dönəm müxalifətsiz cızmaq istəyir? Nədən? Və hakimiyyət bu sualların cavablarını özünün idarə etmə fəlsəfəsində, dünyadakı yeri və dünyadakı proseslərə baxış bucağından təhlil edir təbii ki. Məsələn, indi xalqın bu qədər narazı olduğu bir vaxtda xalqın seçdiyi adamların parlamentdə olması gələcək proseslər üçün yaxşı çox şey vəd eləmir. Ona görə də istəmirlər. Məsələn, 2015-ci ildə müxalifət ona görə buraxmadılar və məni də ona görə buraxmadılar ki, ATƏT yox idi, müşahidəçilər missiyası yox idi, siyasi qüvvələrin böyük əksəriyyəti boykot eləmişdi. Tək mən idim, tək mübarizədə də mövqələrini ifadə edəcək çox az adam olduğu üçün. Onu da qəbul etmədilər. Düzdür, biz sona qədər şikayətimizi etdik ki, bu müstəvidə bu gündə davam edir o proses. Bu dəfə də davam edəcək. Amma indiki dövrlə 2015-ci ilin arasında böyük fərq. 2015-də biz sənədlər üzərindən işləyirdik. Bugün artıq video faktlar üzərində işləyirik. Çünki sosial şəbəkələr, internetin resursları, texnologiyanın resursları bu qədər genişdir. İndi heç kim hətta deyə bilməz ki, bu mən deyiləm, bu bizim komissiya deyil. Adamların video faktı var və video faktda bunun hamısını Respublika Prokurorluğu cinayət alır kimi araşdırmalıdır və hesab etmirəm ki, bunun üstündən kimsə sükutla keçirir. Sükutla üstündən keçirilən hər bir şey Azərbaycanı geri aparacaq, Azərbaycanı problemi aparacaq, Azərbaycanı şərq ölkələrinə və şərq ölkələrindəki nəticələrə daha çox yaxınlaşdıracaq. Mən siyasətdən getməyə məcbur edə biləcək tək şey demokratikləşmə Azərbaycanın sivil dünya dövlətləri içərisində güvənli, sosial, siyasi, iqtisadi, hüquqi cəhətdən güvənli bir cəmiyyət halına gəlməsi və torpaqlarımızın işğaldan azad olunmasıdır. İqo Bay, ölkə prezidenti kütləvi informasiya vasitələrindən, xarici kütləvi informasiya vasitələrindən birinə belə bir açıqlama verdi ki, əgər xalq seçkin nəsələrindən narazı olsaydı, etirazda qalxardı. Etiraz məsələsini bilirsinizmi? Çox qabartmasın hakimiyyət nümayəndələri. Etirazın necə, hansı formada yatırdıldığını Azərbaycan cəmiyyəti də, siyasi institutlar da, hətta sıravi seçici də bilinir. Biz bəzən ictimai, siyasi, psixoloji, beynəlxalq vəziyyəti çox aydın bilib qərarlar veririk. Bugün biz təkcə səsimizi yox, həm də insanımızı qorumağı düşünürük. İnsanımızın etiraz aksiyalarında nələrlə üzləşdiyini biz şahid olmuşuq Azərbaycan mühitində. Lakin bu da sonsuza qədər deyil. Bəlli bir yerdə biz də həm səsimizi, həm də insanımızı birgə qoruyacaq. Bugün bu mərhələdə bizim yanaşmamız səsimizlə yanaşı insanımızı da qorumaqdır. Səsimizlə yanaşı insanımızı da hüquq mühafizə orqanlarının qeyri-qanuni yanaşmasından qurtarmaqdır. Amma bu, Azərbaycan sevdasına mani olmur. Azərbaycan sevdası və demokratikləşmə tələb edəndə təkcə insanımızı kənardakı yox, özümüzü də fəda etməyə hazırıq. Son sualım belədir. Əgər yerdən xatırlayacaqlar, Hüseyin Bala Mirələmovlar, yəni xalqı təhbir edənlər, rəsullarını təhbir edən insanlar parlamenti seçiləcəksə, gənc müşahidəçilər döyüləcəksə, kimə və nəyə lazımdır belə bir parlament seçkisi? Onu da hakimiyyətə sual edir.